Toplanan səslərlə əlaqədar isə məsələ artıq parlamentin gündəliyinə daxil edilib. BMT-nin uşaq hüquqları haqqında konvensiyasına əsaslanaraq toplanan imzalarda etirazçılar 18 yaşına çatmamış uşaqların sünnət edilməsi halında 6 ildən başlayaraq həbs cəzasının verilməsini tələb edir. Qeyd edək ki, Danimarkada həm müsəlmanlar, həm də yəhudilər tərəfindən ildə 2000-ə yaxın azyaşlı sünnət edilir.